Vətənimizin bütövlüyü uğrunda canını fəda edən qəhrəman oğullarımızın xatirəsi hər zaman əziz tutulur. Belə qəhrəmanlarımızdan biri şəhid mayor Amid Heydərovun xatirəsi anılıb. Azərbaycan Memarlıq və İnşaat Universitetində təşkil olunan tədbirdə şəhidin ailə üzvləri, yaxınları, ziyalıları, ictimai fəallar, tələbələr iştirak edib. Vətən müharibəsində tank üzərinə Şuşa son mənzilimiz yazısını yazan şəhidimizin qəhrəmanlığından danışılıb. Onun döyüş yolundan və şücaətlərindən bəhs edən Mən General Olacağam adlı kitab, həmçinin film təqdim oldu. Xatırladaq ki, Amid Heydərov Vətən Müharibəsi qəhrəmanı adına layiq görülüb. Vətən uğrunda Cəbrayılın və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Döyüşə də ilk qatılan zabitlərdən biri Amid Heydərov olub. Amid həm də ailəsinə bağlı bir insan idi, uşaqlarına bağlı bir insan idi. Uşaqlarını həmişə oxudmaq arzusu olub. İstəyirdi ki, uşaqlar savadlı olsun, oxusun. İnşallah ki, də oxuyarlar, savadlı uşaqlar olarlar.